Selam aleyküm. Hoş gördük yalnızı. Bayramımız da mübarek olsun. Ömrümüzün paxlava şirinliği, günlerimizin səməni təraveti, hayatımızın bahar ovqatı həmişə, həmişə sizinlə qalsın ki, mən də sizi deyib gələndə fərəhlə söyləyə bilim. Mən fəxr edirəm ki, mən zirə qarpızıyam. Bu bayram günlərində ancaq yaxşı xəbərləri seçib gəlmişəm hüzurunuza. Sizə bayram sovqatım da var. Ex-prezidentin kosası, prezidentin ex-kosası qunağımızdır. Onunla müsahibə bir qədər sonra hələliksə xarici xəbərlərdən başlayaq. Millət, tüstü və papa deyəndə ağlımıza nə gəlir? Papanin? Ay, yox. Dedim, xarici xəbərlərlə. Vatikan. Əlqərəz. Sixtin kapellasının ağ tüstüsü yeni papadan xəbər verdi və məlum oldu ki, bu birinci Fransiskdir. Deyilənlərə görə çox sadə adamdır. Lap Azərbaycanın şeyhi kimi. Bilirsiniz də, bundan əvvəlki papa 16. Benedikt də sadə adam idi və qəflətən elan edəndə ki, yorulub, ona görə də istifa verir. Onda bizim hörmətli şeyh həzrətləri Ül İslam Allah şükür Paşazadə təcili zəng elədi ona və elə üçcə kəlmə söz dedi. Adam, kişi olar, kişi. Azərbaycan əlifbasına dəyişiklik gözlənilir. Axşin Yenisey adına Dil və Burun Qulaq İnstitutunun aparıb gətirici elmi işçisi Durğusal İşarətov efirimizdədir. Durğusal müəllim, nədir o gözlənilən dəyişiklik? Ayzov, nədir öylə? Nida şərətidir nə? Biz təklif vermişik ki, ulu liderimiz ümummilli öndər tərəfindən əsası qoyulan və onun davamlı layiqçisi kimi inkişafı görməyən və görmək istəməyən cahil ünsürləri təhsil altına düşmüş möhtərəm prezidentimizin hörmətli siyasətinin molotov arağı ilə sabitliyin pozulmasını qəti şəkildə pisliyi deyə nida işarətinin əlifbamızdakı dağıdıcı rolundan imtina eləydi, nə? Təşəkkür edirik, Durğusal müəllim. Bəs indi tutalım, mən yazmaq istədim ki, yapın 20 illiyini zərbəçi əməyimizlə qeyd edək. Nətər yazım ki, desinlər bunu ürəkdən deyib. Hə, Meçid haqqı, burada nida əvəzinə 3 nöqtə qoymaq lazımdır, deyə nə? Sağ olun, Durğusal müəllim. Xatırladım ki, nida təşkilatı üzvlərinin təxribatı nəticəsində MT-nin video kamerasında nəşə ağacları, çoxlu kokteyl, manat və terrorçu Molotovun şəkilləri aşkar edilib. Respublika prokurorluğunun Elmar Hüseynovun qətli uğrunda Baş İstintaq İdarəsi tərəfindən cinayət işi baş qaldırıb. İstintaq axtarılır. Bakıda gömrük əməkdaşları tətilə başlayıb. Deyirlər ki, 2 ayda paket maaşlarını ala bilmirlər. Normal Hallar Nazirliyindən məsələyə aydınlıq gətirdilər ki, ölkəyə gətirilən zərflər gömrükdə ilişib qalıb. Novruz ərəfəsi Bakıda su çərşəməsi, şənbəsi, su şənbəsi, nə? Əlqədə su günü qeyd olundu. Su aydınlıqdır, gəl baxaq. Küçələrə su səpmişəm. Küçələrə su səpmişəm. Küçələrə su səpmişəm. Yar gələndə toz olmasın. Yar gələndə toz olmasın. Adam həmişə təmizlikdə, evində su gəlməyən əhalinin nəzərinə. Gələn dəfə müxalifətin etiraz aksiyasına dəvətlisiz. Qiyməti 400 manatdan 2 manata qədər. Pul yoxdur, borc alın, borc. İsi, ay isi. Nə var ağa? Bir dənə düş aşağı. Nə olub ki? Düş aşağı da işim var. Nə var ağa? 100 manat verir də borcu. Bir dənə qalx dalımca. Ya nə oldu? Sən öl yoxdur. Amerikaya səfər edən millət vəkili Səməd Seyidov deyir ki, Azərbaycan polisinin dubinkası ilə İngiliz polisinin dəyənəyi arasında fərq görmür. Məncə çox düzgün nəzəriyyədir. Amma necə deyərlər, hər bir nəzəriyyənin təcrübəyə ehtiyacı var. Aha, aha, bax belə. Bəs bu, eynidir, hə? Məncə də eynidir, hə?
Ötən verilişlərimizin birində Çastuşka janrında siyasi diyaloğu təqdim edəndən sonra tamaşaçılardan çoxsaylı şikayətlər almışıq. Bizi Putinə işləməkdə, milli maraqlara xəyanətdə ittiham edir və yazırlar ki, gül kimi milli meyxanalarımız dura-dura niyə Çastuşkaya müraciət etmişik? Bilirsiniz də, bizdə müştəri həmişə haqlıdır. Səhvimizi düzəltmək qərarına gəldik. Bəlkə biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq. Güzaranım qalxıb göydən yuxarı, vurur məni neft pulunun buxarı. Ermənistan gəmirirkən suxarı, deyir qonşu bəlkə bir savaşlayaq. Mən deyirəm gəl biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq. Sənin sürətin möhkəm deyil zapıdan, bir də gördün yıxılırsan yabından. Bil ki onda 500 minlik yapından, bir nəfərdə tapılmaz qavroşdayaq. Bəlkə biraz yavaşdayaq, bəlkə biraz yavaşdayaq. Ala qavroş kimdi, məndə vardı əbiye, polisim var, vahiməsi sanki dev. Dağdaram mənzil mənzil ev bə ev, mən qüdrətlisiz zırıq qaloşdular. Bəlkə biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq. Gəl danışma çox razı sən özündən, Avropanın düşmüsən lap gözündən. Tüstün çıxır Urusetin közündən, ABŞ-a gedib deyirsən barışdıyaq. Bəlkə biraz yavaşdıyaq, bəlkə biraz yavaşdıyaq, bəlkə biraz yavaşdıyaq. Manat məndə, nöyüt məndə, qaz məndə, müxalifət üçün pullu paz məndə. Siyavuş dəy sözlü kəndir baz məndə, astevini aç səni qağışdıyaq. Bəlkə biraz yavaşdıyaq, bəlkə biraz yavaşdıyaq, bəlkə biraz yavaşdıyaq. Var sənin üçün tək ailəvin qazanı, yasaq etdin desin dindar əzanı. Türmələdin sənə tənqid yazanı, bir qayğın var büdcəni daş başlayaq. Bəlkə biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq. Mən görürəm sizləri ancaq yağı, məhkəmədə edib sizə lağlağı. Gətirmişəm xaricdən su şırnağı, gətirmişəm xaricdən su şırnağı. Çıx şəhərə bir səni yağışlayaq, çıx şəhərə bir səni yağışlayaq. Bəlkə biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq. Ötən dəfə işlədi fırıldağın, ümid vardı hələ ki Qarabağın. Elə ki aldın Dubayda torpağın, elə ki aldın Dubayda torpağın. İndi səni biz necə bağışlayaq, indi səni biz necə bağışlayaq. Bəlkə biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq. Eşitmişəm min dəfə bu nağılı, həm cırtdanı, həm tıq-tıqı qoğalı. Üç nəfərsiz bölənmirsiz noğalı, ümid yox fələk sizi barışdıra, ümid yox fələk sizi barışdıra. Bəlkə biraz yavaşlayaq, bəlkə biraz yavaşlayaq. Ali baş komandan gör nə gündəsən, olmamısan orduda bir gündəsən. Qulaqlarda o lazım kündəsindən, xəmir ayıftı ver bizə lavaşdıyaq, xəmir ayıftı ver bizə lavaşdıyaq. Bəlkə biraz yavaşdıyaq, bəlkə biraz yavaşdıyaq, bəlkə biraz yavaşdıyaq, bəlkə biraz yavaşdıyaq. Eynullah Fətullayev çoxlu pul tapıb. 2 milyondan artıq. Amerikanın Milli Demokratiya İnstitutuna məxsus bu pullar Azərbaycanda hakimiyyətin inqilabı yolla dəyişməsi üçün nəzərdə tutulurmuş. Azərbaycan qanunlarına əsasən tapılan sərvətin 25%-i onu aşkar edən şəxsə verilə bilər. Allah bərəkət versin Eynullah bəy. Ay Amerika, sənə də nə deyək? 20 milyon versəydin canın çıxmazdı ki.
Azərbaycanı abura salan YAP indi də ATƏT keçib. YAPçı xanım Bahar Muradova deyir ki, təşkilatın əsaslı struktur dəyişikliyinə ehtiyacı var. Tamamilə razı. Məsələn, kadr siyasətində. İşçi götürürlər, Ergün Tağıyev. Durduğu yerdə özünü çırpır qapıya. ATƏT-in Bakı ofisinin mətbuat katibi Rəşad Hüseynov deyir ki, Elgün Novxanadakı Aquapark otelində təsadüfən, təkrar edirəm ha, təsadüfən vurub burnunu sındırıb. Rəşad müəllim əlavə edir ki, təsadüfən, təkrar edirəm ha, tam təsadüfən həmin otelə polis gəlibmiş. Və təsadüfən ATƏT-in tədbirinin iştirakçılarını 5 dəqiqəliyinə həbs eləyib. Təsadüfən bu polis işçilərinin əynində polis paltarı olmayıb. Təsadüfən öyrəndik ki, Aquaparka gələn polislər Friedrich Naumann axtarırlarmış. Ala prodüser, təsadüfən, təsadüfən ha, təsadüfən, bilmirsən Friedrich müəllim hardadır? Bilirsən, harda? Göstər ha. İsa Qəmbərə qarşı təxribat baş verib. Aparıcı canlı efirdə onun ünvanına gələn tərifləri buraxıb, sualları oxumağa cəhd göstərib. Efirə çoxlu suallar, daha doğrusu şərhlər, fikirlər gəlir. Xatırladıram ki, əsasən suallara üstünlük verəcəm. Səbə incimin, yəni tərif dolu mesajlar da var, amma onları səsləndirmək istəmirəm, çünki vaxtımız gedir. Yəni, niyə üzr istəyirəm? Mənim üçün fərqi yoxdur. İstənilən mesajı səsləndirəm. Onları acaba, oxumaq, məntiqdir ki, oxumaq imkanlarınız var. Sizin sağda saatdə oxumaq imkanınız ona var. Qalsa, üzr istəyirəm, Səadət Hanım. Ona qalsa, mənim tənqid mesajlarında oxumaq şansım var. Oxuyuram da şəbəkədə. İsa bəyin könlünü almaq üçün. Dünyanın işini bilmək olmur da. Bir də gördüm, prezident seçdilər. İsa bəy, bax, siz şahidsiniz. Sizin arzunuz bizim qanunumuzdur. Sən ülfətlə, məhəbbətlə doğulmuşsan qoşağı ol. Seçsə yarzuların toxunmasın da çağır. Bu veriliş Facebook vasitəsilə yayılırdı və görünür məhz buna görə millət vəkili Fəzal Ağmalı deyirmiş ki, Facebook təhlükəlidir. Bu təhlükəni nəzərə alan Fəzal müəllim hətta sosial şəbəkənin adını da dəyişdi. Mən oturub onun Facebookda adına klassiklərindən məktub yazışmalarına müqayisə edə bilmərəm. Mən Facebookda marağım yoxdur. Mən heç zaman Facebookun bağlanmasının, sosial şəbəkənin bağlanmasının tərəfdarı olmamışam. Və əgər Azərbaycanda 1 milyondan çox Facebook istifadəçisi varsa, mən o 1 milyonun iradəsindən qarşı çıxa bilmərəm. Fəzal müəllimin müsaidəsi ilə Facebook istifadəçilərini biz də Facebooker adlandıraq. Hörmətli Facebookerlər, bizi sutkanın 25 saatında bu şəbəkədə izləyə bilərsiniz. Adımız 250+. İndi isə mən sizinlə sağollaşıb sözü verirəm Kosaya. Sağ olun, unutmayın, davam edir 250, daha ağır, daha plus. Ulu öndərimizin 90 illiyinlə əlaqədar bizim görüşlərin, video yazılarının kompakt diskin təqdimatı da olacaq jurnalistlərin. Mən hamını ona dəvət edirəm, buyursunlar. Mənə gəlir ki, bu sivil ölkələrdə də var da. Əskər ölümü, bir-birini vurmağı, nəmliyinəmək. Mənə gəlir, biz bunu hətta sivil dövlətlərdə də görürük. Bu artıq sabitliyi pozur, sonra bunu yavaş-yavaş o bizi istəməyən xarici qüvvələr tərəfindən üfləyib, közərdib, odlandırsınlar və gələk Suriya variantına çıxaq. Mən səmimi deyirəm, düzdür, hərə bir yana sual verəcək ki, bəs görmürsən korrupsiya başarılı gedir, korrupsiya bütün dövlətlərdə var. Hə, o Elşad müəllimin açıqlaması ilə, mən nə bilim valla, hələ ki o proses ki başa çatmayıb, istintaq gedir. Mən yenə deyirəm, deputatların hamısına hörmətim var, hamısının xətrini çox istəyirəm və onların bizcə-bizcə burdan hamısının bayramını təbrik edirəm, neçə-neçə illərə çıxarsın. Ay, o iliqi, saqqalı, et qoyuniqi, çoxsa bir oyun eylər, keçini qoyun eylər, yutar bayram xonçası, keçəlin toyun eylər, mərmər hovuzun dört qırağında. Bülbüllər oxur şah budağında. Hər nə istəsən budağdan Allah, dəllək dükanı yadına salla. Dəllək dükanın yanı çırağban, nağara çalır keçəli qurban. Qurbanın olum yaşıl çıxali, dərbətli misən yoxsa burali. Qurbanın olum yaşıl çıxali, dərbətli misən yoxsa burali.